Salam, sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Doğma kanalımızdan bu sabah proqramından salamlayıram. Hər zaman olduğu kimi studiyada Xuraman Aydın qızı olacaq və bizə ayrılan bu iki saat çox maraqlı olacaq. Odur ki, diqqətlə hər zaman olduğu kimi bizi izləməkdə davam edin. Bəli, əzizlərimiz, bugünümüz də, sabahımız da açıldı, şükür olsun. Bütün bizi izləyənlərə, hər birinizə can sağlığı arzu edirəm. Əhvalınız gözəl olsun səhər-səhər. Çünki bugün çox maraqlı bir mövzu ətrafında söhbət edəcəyik. Uşaqlıqdan hər birimizdə o qısqanclıq sindromu olub. Yəni, evdə valideynlərimizə, məsəl üçün, münasibətində o qısqanclığı görmüşük və yaxud da ki, evladlar arasında qısqanclığı görmüşük. Bunun əlavə, baxçada, yəni o uşaqlıqdan inkişaf edir. Baxçada, məsəl üçün, biri ilə oynayanda deyirsən ki, onun oyuncaqlarını ilə, məsələn, gətir mənim oyuncaqlarımla oynayın. Yəni, bu qısqanclıq sindromu hər zaman yeniyetməlik dövründən ta qocalıb, ixtiyar yaşına çatana qədər insanlarda bu his var. Ümumiyyətlə, qısqanclıq nədir? Nə zaman yaranır? Və qısqanclıq, qısqanc olan insanlarda hansı xəstəliklər yaranır? Bu və ya digər suallarımızı studiyamıza dəvət etdiyimiz bioloji təbabət klinikasında çalışan hər zaman insanlara dəstək olan bizim dəyərli psixologumuz İradə xanım cavablandıracaq. Odur ki, sabahınız xeyir olsun. İradə xanım, bu arada çox dəyişmişsiniz, yəni tanınmaz oldunuz. Sabahınız xeyir olsun. Necəsiniz? Sizə də maşallah. Necəsiz? Şükür olsun. Doğrudan çox dəyişmişsiniz. Neynəmişsiniz siz? Yəni, həqiqətən tanımadım sizi. Yəni, psixoloji özünüzə təsir eləmiş, arıqlamış. O seri bizə də öyrədin. Özümü unutmuşsun, biraz özümü önə gətirmişəm. Hə, o necə olur? Yəni, o qədər insanların dərdini, giləyini eşidirsiniz ki, özünüz yaddan çıxmışsınız. Bizim işimiz çox çətindir. Yəni ki, o enerjiləri hansı ki, sənin ünsiyyətdə olanda gedir, onu bərpa eləmək üçün gərək müəyyən qədər vaxt ayırasan. Allah sizə can sağlığı versin ki, elə insanlarımıza dəstəksə, amma doğrudan da mən həkimlərlə söhbət elində həmişə bir onkoloq var idi, onkoloji mərkəzdə çalışır, elə bir dəfə onunla söhbət elədim, Könül xanım efir vasitəsi salarını, deyir, ara sıra səhər-səhər oturub sizə baxıram və onunla söhbət elində, deyir ki, sən bilirsən ki, məsələn, onkoloqlar, ümumiyyətlə həkimlər çox az yaşayır, yəni o tək-tək yolu, mən deyim ki, niyə ki, yəni insan ömrü, deyir, yox, o qədər biz negativ ömrüzə, onkoloji xəstələr ağır olur, deyir, o qədər yüklənirik, bir də görür ki, özümüz artıq yox olmuşuq, sanki məhv olmuşuq. Düşünün ki, səmimi bir etiraf edəcəm ki, onkoloji xəstəlik ən ağır xəstəlikdir, bəli xəstəlik, amma sizə deyim ki, o ruhun, necə deyim, çirkabı ilə işləmək, ruhunun gizli tərəfləri ilə görünməyən qədər ağır mən həyatda ikinci. Mən elə bilirdim, psixoloq elə küsənləri barışdıracaq və ya nəsə edəcək. Amma inanın ki, hərdən olur. Çətin məqamlarda var, hə? Bəli, çox çətin məqam. Bəzən görürsən, sənin özünü o, yəni ki, o ucuz yerlərə yuvarlayan bir şeylər olur, təhlükəli talihlərlə rastlaşırsan, ona görə gərək psixologlar, amma mən Nadir İsmailovdan öyrənə götürürəm, bizim yeri gəlmişkən mən onu salamlayıram, bizim çox görkəmli professorumuzdur, yəni Psikiyatrlar Asosiasiyasının prezidentidir, maşallah 90 yaşına artıq az qalıb. Hər dəfə mən o insanda hətta belə qərar almışam ki, onun taliyindən bir kitab da yazsın. Nə gözəl. Yəni, o ağır, biz işləyirik, məsəl üçün, normal insanların psixikasını dəyişmək, amma o işləyir tam ağır xəstə insanlar, amma onun üçün də maşallah. Çox vaxt aparır, eləmir, Aydə xanım. Burada bir fərq var ki, özünən vaxtın ayrılması, o auraların təmizlənməsi, indi onun biz psixologiyasında bilirik də. Məsələn, mən hamıya hər dəfə, bir dəfə geniş formada silsilə meditasiyadan, yəni ki, mən danışacağım, elə onun içində o auraların... Proqramda eləmək olar mı meditasiyanı? Proqramda eləmək olar, meditasiyadan danışanda Allah qoysa onun yüngül formasını biz elə edərik. Orada, yəni ki, sən bütün bədəninlə işləyirsən, beyninlə işləyirsən, şuurun altından işləyirsən. Və burada da o işlədiyin enerji qalaktikadan, kosmik o... Yəni, bunu acizdir, bunu tam təhlil eləməkdə, amma ki, yəni ki, mövcudatları görürsən, özün heyran olursan ki, sən demək, sənin daxilində nə qədər potensial imkanlar var ki, sən onları düzgün istifadə eləyəndə ömrün də uzanar, yəni ki, işlərin də gedər. İndi biz bugünlər o qısqançlığın nə qədər insana xəstəliklər getirmələrindən doğrudur, mən sizlə razıyam. Biz bunları düzgün, yəni sublimasiya eləsə, insan sağlam yaşayır. Çox gözəl, çox demək, insan psixologiyyə.
psixoloji təsir edərək, hətta ömrünü belə uzada bilər. Çox. Nə gözəl, nə gözəl. Buyurun, İradə xanım, buyurun, xoş gördük. Bir daha sabahınıza ilsa. Bir qəşək çay dəmləmişəm, içə bilərsiniz səhər-səhər. Çox sağ olun, minnətdaram səmimi qarşılamalara. O bizim borcumuzdur, siz kimi insanlar bizim üçün əzizdirlər. Yeri gəlmişkən bir daha söyləyirəm ki, əziz izləyəcəyimiz, deməli, bugünkü mövzumuz qısqanclıqdır və qısqanclığın insan orqanizminə zərərindən danışacaq. Ümumiyyətlə, nə zaman insanlar qısqanc olur və onu da deyim ki, dəyərli psixologumuz İradə xanım suallarımızı cavablandırır. İradə xanım, elə gən elə buradan başlayaq. Qısqanclıq nədir? Hər bir cür başa düşür. Bax, gəlin bunu da deyək ki, sevgidən danışanda deyir ki, əgər, məsələn, mənim ətrafımda həmişə eşitmişəm də, qohumlarda, dostlarda deyirlər ki, əgər o oğlan səni, yəni ömür gün yoldaşın, yəni dostun, deyir, əgər sən yəni sevdiyinə söhbət gedirsə, səni qısqanmırsa, demək o səni sevmir. Yəni, çox vaxtı bunu bu aspektdən düşünürlər ki, qısqanclıq varsa demək orada sevgi də var. Elə gəlin buradan başlayaq. Burada elə mövzumuzun adı da yaxşı məqama toxundunuz. Mövzumun adı da elə qısqanclıq nədir? Qısqanclıq güvənsizlikdir, yoxsa sevgidir? Sevgidir, bəli. Buradan başlayır, elə həmin o sözlərdən. Öncəsi qısqanclığın özünün mahiyyətindən danışmaq istəyərəm. Yəni, qısqanclıq təbii ki, emosiyalar var, hisslər var. Hisslər bizim həyat hadisələrə olan münasibətimizdir. Emosiyalar onun təzahürüdür. Bu qısqanclıq da bir hissdir, güclü bir hissdir. Bu qısqanclığın yəni ki, yaranma səbəblərini araşdıranda, mən ümumiyyətlə, bəsit bir yerdən araşdırmalar nəyisə edəndə etmirəm. Yəni, geniş formada bunu ki, haradan qaynaqlanır, nədən məsəl üçün bu ölkədə bunun həddi, bu qısqanclığın həddi bu qədərdir, bu ölkədə bu qədərdir, bu ölkədə bu qədərdir. Yəni, etiraf edək ki, müəyyən təəssüflər olsun ki, negativ emosiyalardır, negativ düşüncələrdir, hisslərdir. Bunlar, yəni, milli kodlarımızda Azərbaycan olaraq bizdə çoxluq təşkil edir. Doğrudur. Ondan biri də qısqanclıqdır, məsəl üçün. Qısqanclıqda elə bir şey var ki, sən sənə yaxın olan insanı paylaşmaq istəmirsən. Bəli. Bu sənin evladın da ola bilər, bu sənin həyat yoldaşın da ola bilər, anan da ola bilər. Bəli. Amma çox özür istəyirəm, indi zəng vururlar, tamaşaçılarımızdan çox xahiş edirəm. Zəng vurmayın, yalnız və yalnız İradə xanıma sualınız varsa, bizim deməli, studiyamıza məxsus olan nömrəmiz də aktivdir. Zəng vura bilərsiniz. Dəyərli bizim psixologumuzla sualınızı cavablanın. Yalnız mövzu ilə bağlı danışacağıq. Və bundan əlavə WhatsApp nömrəmizdə də suallarınızı yaza bilərsiniz. Birinci sizi salamlayanlar çoxdur. Və dedilər ki, doğrudan da İradə xanım, deyəsən tələbələr bizdən də var ki, həddindən artıq çox dəyişib. Yəni, yaxşıya doğru. Biz də bilirik ki, deyir, onun üzünə o qırışları bizim dərdimiz, qəmimiz salıb. Əslində qalsa, mən bu fikirdən razıyam. Niyə görürsünüz, o dərd çəkən analar, qəm çəkən analar baxırsan ki, üzlərində həmişə o qədər o yüklənirlər ki, üzlərində o qırış yaranır. Amma fikirdən, dərddən biz uzaq olaq. Əsas odur ki, bugünkü mövzumuz çox gözəldir, çox aktual mövzudur. Və ailələrdə də bugün ən çox ailələrin dağılmasına gətirən səbəblərdən də biri qısqanclıqdır. Çox gözəl mövzu ətrafında danışıq. İradə xanım, doğrudan da yəni sizə baxanda mənə xoşdur ki, bugün siz insanlarımıza nə qədər, yəni, çox xeyir verirsiniz, yaxşı mənada deyirəm ki, onların o şuuraltı fikirləri var ki, onları təmizləyə bilirsiniz. Bunu hər insan bacarmır. Xurama xan, ümumiyyətlə, mən bu biri var ki, sənətini işlətmək. Bəli. İki sənət, incə sənətlər var da, incə sənətlər var ki, o sənətlər birbaşa insan taleyi ilə, insan əsər yaradırsan da, sən insanın ruhunla, incəliklərlə, səmimi etiraf edim ekran vasitəsilə də, məni sevən, məni dəyərləndirən əzizlərimə də, hamısına da, yəni ki, məndən narahat olan, təbii ki, yaxınlarda mənə ciddi bir xəstəliklər dedir. İraq, biraz arıqlayanda biz elə düşünürük. Hal-hazırda, özür istəyirəm, mən həmin elə o xəstəliklərlə də mübarizə aparam. İnşallah mən belə bir, yəni, efir vasitəsi ilə də çatdırmaq istəyirəm ki, yaxın zamanlarda xərçəngə yox deyək adlı, yəni mənim birbaşa işlərim olacaq və xərçəng xəstəlikləri ilə. Başa düşmədim. Yox, xərçəng xəstəlikləri ilə işləyəcəm və onların ömürləri 20 ildə, 30 ildə uzana biləcək bir, yəni, hallara gələcək. Bu günləri xərçəng xəstəliyi bilmirəm, siyasi bir şeydir mi ki, onun xəstəliyin çarələri tapılır, amma belə
tapan adamları öldürürlər və yaxud nə edirlər, bunlara mən qarışmaq istəmirəm. Amma yəni ki, bu acı bir, necə deyim, bağırsaq kimi yayılır, bütün hər yerlərdə yayılır. Lakin mən keçən dəfə Səhiyyə kanalda mən bu verilişə toxundum, mövzunu qoydum. Psixosomatik xəstəlik, mənfi emosiyaların yəni yaratdığı psixosomatik xəstəliklər. Mən bu efirlərə daha çox efirlər ulduzu olmağı heç vaxt yəni xoşlamadığım bir şey. Yox, sadəcə maariflənirik də biz. Amma son vaxtlarda mən artıq qərarımı almışam ki, 3-cü sinifdən başlayan iradə, insana önəm verən iradə bu günləri yəni xalq, biri var fədailər, bax mən ona gətirəcəm ki, sənətinin, peşənin fədaisi, müəllimlik fədailik tələb edir. Bizim peşə fədailik o demək deyil ki, tamam özünü unudub qırağa verəsən. Amma özünü geri çəkməmək. Əgər bir müəllim, mən bunu dəfələrlə deyirəm. Mən bunu ona görə deyirəm ki, kodlaşdırmaq var da. İndi mən tələbələrimə deyirəm ki, vicdan hissi bizdə həya və vicdan qırmızı kitaba düşübdür. Yəni, mən burada deməm, dönə-dönə deməm o vicdanımıza, yəni ki, bir ismarıcdır ki, bunları mən özümdə edirəm və effektini görürəm. Düzdür burada. Məni çox həyəcanlandırdınız İradə xanım. Düzdür burada çox bədxax bir şeylər də insana gəlir. Yəni bir də görürsən ki, elə tələbələrinin içində elə bir patologiyası olan olur ki, məsəl üçün o sevgi anlayışından sən ona qucaq açırsan, sən ona əl tutursan, bu səni haradasa yandırır və başın sağlamlığın burada nə qədər itirir. Bəli, bugün təbii ki, mənim öyle. Üzümdə qırışlarım nəsə olursa da, amma qırışlardan qorxmaq da lazım deyil. Nə mənada? Qocalıq özü bir sindromdur. Yo, amma maşallah, qocalıq, siz çox gözəlsiniz. Amma o qocalığın gözəllik tərəfləri var o müdürlük. Mən həmişə deyirəm ki, bir qədər sev-sevil, yaşa-yaşat şuarını mən əvvəlindən, əzəlindən insana lazım olan bir şuardır ki, bundan başqa insana heç bir şey gərək deyil. Amma başıma gələn müəyyən hadisələr biraz mənim bu fikrimdən uzaqlaşdırmışdı. Amma yenə də mən həmin fikrimə qayıdıram ki, mənim insanlarıma yalnız lazım olan işıq, bax budur ki, bu günləri bu çatışmır deyə. Bu çatışmır deyə, sevgi əskikliyi var deyə, sevgi qıtlığı var deyə patoloji qısqançlıqlar artıq yaranmağa, öldürəcək həddə gələn qarşında bir qatil ola biləcəyin həddə gəlib çıxan bir qısqançlıqlar var. Bunun içində çox şaxəli, yəni bax bu elə necə deyim, bu adını çəkdiyimiz xəstəlik kimi bütün zəbd edir, yayılır sənin düşüncən. Sən artıq səndən alır. Sənin şəxsiyyətini parçalayır qısqanclıq. Mövzular diqqət edirsinizsə, mən elə bir mövzuları seçirəm ki, yəni həmişə vacib olan, bəli, vacib olan, aktualdır bugün. Və elə biz o psixosomatik xəstəliklərdən danışırıqsa, ən böyük xəstəliklərdən birini yaradan elə bu qısqançlıq problemidir ki, yəni ki, onun korreksiyası, onun uşaqlarda inkişafdan başlamaq lazımdır. Bütün emosiyaların yəni düzgün getməsindən bağlı olaraq, yəni həkimimizin sualımız var. Deyir ki, mən yoldaşımı hər kəsə qısqanıram. Neyiniyim ki, o qədər qısqanmayım? Bu bir sual. İkinci, bir də mənim oğlumun 2 yaşı var. Dayanmadan ağlayır. O nədən olar? Bizim dəyərli psixoloqumuza sualımızdır. Məsələn, bəli, var mı? Məsələn, orada indi birinci sualı mən cavablandıracağım. O ikinci sual, o oğlunun 2 yaşı var, dayanmadan ağlayır. Bunu biraz uşağı görmədən, bilmədən, müəyyən sorğular aparmadan, bunun o qədər cavabları ola bilər ki, oğlum ağlamaların, onun səhhəti ilə bağlı problemləri ola bilər. Çox sahəli yəni, ola bilər. Onun cavabı üzrlü hesab olunsun ki, konkret mən çox təbii fikir deməni sevmirəm. Amma qaldı ki, yoldaşın qısqanclıq məsələsi. Məsələn, mən hal-hazırda efirlərdən də bunu demişəm. Mən daha çox üstünlük verirəm işləmələrimdə və təlim keçmələrim var. Cütlüklərin nikah öncəsi ailəyə hazırlanması və ailə, yəni ki, terapiyaları ən çox üstünlük verdiklərimdən biri budur. Burada məsələn, elə işlədiyim patoloji qısqanclıqda mən
Öncəsi məni eşidən yəni qadınlara və kişilərə mənim ünvanlayıram ki, ciddi bir xəstəliklərə qısqanclığın həddi artıq normanı keçirsə, ciddi bir xəstəliklərə, təlatümlərə yol açır. Deməli gənc ailədə mən işləyirəm, bir aydır onlarla artıq iş ailə qurublar, biz ikinci, üçüncü seansda başlayırıq. Demək qısqanclıqdan işimdəyəm deyir. Kişi deyir ki, işdəyəm, beynim ancaq qadına işləyir ki, görəsən kiminlə danışır, kimlə nə edir, kimlə, hətta onu öz doğma qardaşına, xalası oğluna, əmisi oğluna, qızın öz, yəni kişi baxımından nə qohumlar varsa hamısına, bunun adı patoloji qısqanclıqdır. Belə bir qısqanclıqları olanlar ciddi müalicə almalıdırlar. Məsələn, mən hiss edirəm ki, bu bizə müraciət edən xanımımız da, yəni ki, aşırı dərəcədə qısqanclıq onu narahat edir ki, gecəsi gündüzü telefon araşdırmaq istəyirlər, izləmələr aparırlar. Bununla şəxsiyyətləri parçalanır, bununla dəyərləri enir. Özünə də mənfi təsir edir. Seviləcək bir halda, olduqları halda zəhlətökən bir yorucu bir mexanizm. Sanki bir zəhərdir. Sevirlər, bəli, özlərindən əksinə uzaqlaşdırırlar. Doğrudur. Ağlı qadınlar, ruhlu qadınlar qısqanclığını yəni elə bir ali səviyyədə yaşayır ki, qarşı tərəf səhv addımlar atsa belə onu utandıracaq bir hərəkətlə məsəl üçün edir. Düzdür, təbiidir. Elə bir aşırı dərəcələr var ki, burada psixoterapeut və psixologun sistemli şəkildə müalicəsinə məruz qalmalıdırlar. Heç vaxt qadın kişinin ciblərini axtarmamalıdır. Heç vaxt, ümumiyyətlə, nə qadın olsun, nə kişi olsun. Sən kişi kimi yerində ol, sən qadın əzəməti ilə yerində ol, qaçan səndən sənə doğru, yəni ki, gələcək sənə doğru inanmaq. Deyir, yaddaşda gerək deyir, o ayrılanda da elə ayrılasan ki, yaddaşda bir gözəl xatirən olsun ki, geri dönsün. Məsələn, yoldaşını izləmək, bu xanıma da, başqa xanımlara da tövsiyəm olur, yoldaşı izləməkdən çox öz səliqəsinə, səmanına, gözəlliyinə, aliliyinə, idmanla, uşaqlarınla, yəni ki, belə gün qurmalı. Evdə elə bir maraq yaratsın ki, kişi artıq narahat olsun ki, bu diqqətdən kənarda qalıbdır. Bunların bu havasına qoşulmağa can atsın, məsəl üçün, şey etsin. Mən bir şey təəssüfisi ilə demək istəyirəm ki, Tanrı qadınları əzab üçün yaradı. Bütün analıq instinktindən gələ ən böyük duyğuları, yəni o təbii ki, bizim aşırı qadınlıq adına, analıq adına ləyaqətini aşağı salan qadınlara şamil olunmur. Təbii onların da qüsurları var, ürək ağrıdan bir şeydir. Amma ən böyük ağayanalıq, ən böyük dərrakə, ən böyük dəyərlər kişilər inciməsin, qadınlara daha çox verilibdir. Kişilər, yəni ki, sığınırlar qadına. Bir evdə qadın boşluğu olanda o ev yetim kimi görünür. Yəni ki, o divanlar. İndi biz belə deyilikdən də kişilər görə nə düşünürlər? Amma əsas onların fikri. Amma kişilərin də, yox, onların çoxu etiraf eləyir. Nə gözəl. Çoxu etiraf eləyir. Çünki, görürsünüz mü, ana vətən deyirlər, ata vətən demirlər ki, yəni analıqda çox böyük, qadınlıqda çox böyük bir. Əzəmət var. Qadın dünyanın ən təhlükəli varlığıdır. Siyasət baxımından. Və bunu hər dəfə deyirəm ki, bir nəslin beynindən bütün kişinin nəslini silir də öz nəslini kodlaşdıran qadınlar da var. Çox gözəl. Məsələn, kişi anasını görəndə sanki heç bu ana ilə üzləşməyib, heç nə varsa, heç bunun anası olmuyor. Belə, amma o siyasətlərdən, onlardan istifadə eləmələr insanların ucuzluğudur. Və qadınlarımız, yəni ki, evində ab-havanın gözəlliyini yaratmağı çox da kişilərdən gözləməsinlər. Kişilər ora bir pay qatacaq birisidirlər. Çox gözəl. O fundamenti quracaq biriləri deyirlər. Fundament qadınındır yəni. Mən çox maraqlıdır, İradə xanım özü necə? Qısqanc xanımdır yoxsa? Ümumiyyətlə, natura olaraq, yəni ki, səmimi etiraflarımı deyəcəm ki, uşaqlıqdan qaynaqlanan elə bu mövzulara da gələcək. Uşaqlıqdan mənim çox böyük qısqanclığım olub. Valideynlərinizə yoxsa? Qısqanclıq isim olub. Uşaqlar arasında. Acılarını bildirməmişəm, öz içimə tökmüşəm məsələcə.
Mən sakit uşaq olmuşam. Yəni, indi sinif yoldaşlarım görəndə ki, iradə haralara gəlib çıxıb, bir dənəsi etiraf elədi ki, sənin gözlərin o qədər dərin idi ki, o qədər baxışların başqa idi ki, həmişə sən mənə qeyradi gəlirdin. Aha. Qeyradilikləri mən böyüyəndən sonra, özümü kəşf edəndən sonra, psixologiya elminə tam gələndən sonra mən içimdəki bir... Amma uşaq vaxtı mənim yəni ki, ürək ağrıdan bir uşaqlığım olubdu. Göz yaşlarım içimə axıb həmişə. Yəni niyə belə bölüşəcək insan olmayıb yoxsa? Bilirsiniz, yox, mənim çox sevimli anam olub. Amma mən özgüvənim, utancaqlığım, həddindən artıq melanxoliklərlə mən niyə çox işləyəm? Niyə o utancaq istər şagird olsun, istər məsələ tələbə olsun, utanclıq hissi çox pis. O bir xəstəlikdir mi? O xəstəlik yox, bunların heç biri xəstəlik deyil, qüsur. Xəstəlik başqa şeydir, qüsur başqa şeydir. Yəni qüsurlardan bərpa etmək olur, yoxsa? Xəsiyyət qüsurudur, xarakter qüsurudur. Amma mən hər kəsə deyirəm, sizə də özümə də deyirəm ki, xarakter sosialdır, xarakter dəyişəndir. Kimsə deyirsə ki, əşi, mənim 40 yaşı var, mənim xarakteri heç vaxt dəyişməm. Xeyr, o kodlaşma məsələləri var. Onu ancaq siz eləyə bilərsiniz. Kodlaşma, vərdişə çevirmə, yetər ki, sən bir şeyi istə və gündəlik necə özünün səliqənə, səmimanına, bəzəyinə bir gün də qalmırsan, onlara fikir verirsən, ona önəm verirsən, onlara önəm verdiyindən artıq da bu şeyə önəm versən, sən xarakterini tamam başqa bir abuhavaya. Məsələn, ailə olaraq böyüyürsən bir püsurlu ailədə, sonra sabah bir yoldaşın olur, onun ailəsinə baxırsan, baxırsan orada necə gözəllikdir, başlayırsan özünü onlara oxşatma. Və yaxud filmdə bir obraz. Başlayırsan ona oxşatmağa, bir də görürsən ki, sən ailəndəki qüsurdan ayrıldın, tamam, gözəl bir insana çevrildin, bax, xarakter məsələsi budur, bu dəyişkənliklə. Çox gözəl, o qədər. Amma o uşaqlığın, o qısqanclıq suallarını dediniz, məsələn, o uşaqlıqdan olan qısqanclıqlar böyüdükcə, mən sevgiləri üzərimdə çox hiss etdikcə, istər ailədə, həyat yoldaşda, efir vasitəsilə mən o insana öz minnətdarlığımı bildirirəm ki, məni mən kimi yetişdirən ilkin anam oldu, davamçısı mənim həyat yoldaşım oldu. Bəs yoldaşın necə? O həyat yoldaşım mənim içində, hər birimizin içimizdə zərrə qədər qısqanclıq, norma həddi var, emosional qısqanclıq var, dəli qısqanclıq var, patoloji qısqanclığı var. O norma həddində qısqanclıq bütün insanların içində emosiyalar var və o gözəl bir şeydir. O biri-birinə diqqətdir, o biri-birinə nəvazişdir, birdən görsən bir nazdır, onun özündə bir şirinlik var, gözəllik var. Amma həddində də. Amma hər norma həddində. Həddi norması olsun. Amma sən məsəl üçün var, məsələn, mən İndi o məsələlərə toxunacaq ailələrdə hansı fəsadlara gətirir. Bir öncəsi uşaqlıqlardan başlayacaq, yəni bu sualınız varsa. Çox göz, bəli. Sualım belədir ki, uşaqlıqdan... Bugünkü gündə o sualınızın konkret cavabı oldu ki, hər birimizin içində norma həddində qısqanclığımız var. Çox gözəl. Amma minnətdaram ki, nə mən o həddi yaşatmıram, nə insan mənə yaşatmır ki, biz artıq burada ya xəstələnək, ya nə bilinə, çox gözəl. Çox gözəl, İradə xanım, çox gözəl sualımızı cavablandı. Sözünüzü kəsmək istəmədim, amma reklamlarımızı vaxtı. İcazənizə təşəkkürümü bildirim. Daha sonra söhbətimizi davam edəcəyik. Əzizlərimiz, əziz izləyəcəyimiz proqramımıza Yüksəl Tibb Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Odur ki, bugün çox insanlarımız var ki, evdar xanımlarımız, qızlarımız istəyirlər ki, tibbi savad olsun, yəni tibbi məlumatları olsun. Bunun üçün biz nə etməliyik? Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayırsınız. Yüksək Tibb Mərkəzi Bakıda, Xırdalanda, Siyəzəndə və Sumqayıtda fəaliyyətə başlayıblar. 4 ildir fəaliyyət göstərir və bizim qızlarımız, evdar xanımlarımız, onu da deyim ki, yəni yaş fərqi yoxdur. Hər bir yaşda xanımlarımız müraciət edə bilərlər. Bundan əlavə, bitirdikdən sonra, yəni kurslar 1 il, 2 il, indi kim nə qədər istəyir orada qeydiyyata düşündən sonra biləcəklər. Və onu da deyim ki, həm deməli, bitirdikdən sonra Türkiyə Beynəlxalq Universitetinin sertifikat təqdim olunacaqdır və siz istədiyiniz məkanda hər hansı bir işlə də, yəni, təmin olunacaqsa. Onu da deyim ki, əziz xanımlarımız, çox insanlarımız, yəni rayonlardan zəng vuranlar var, mənə yazırlar. Mən onu deyirəm ki, yəni ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın.
Online dərslər də keçirilir. Yəni, məlumat üçün bunu da söyləyim sizə. Çünki bu, hər birimiz üçün vacibdir. İctimai yerdə, nəqliyyatda, kimisə halı pis olanda, yaxud da evdə əzizlərimizin, uşaqlarımızın halı pis olanda mütləq biz tibbi yardım, ilkin tibbi yardım etməyi bacarmalıyıq. Təşəkkür edirəm Yüksək Tibb Mərkəzinə. Digər təşəkkürüm isə bizim dəyərli, hər zaman həkimlərimiz var ki, xəstələrinin yolunda özdə ömürlərini şam kimi əridirlər, əziyyət çəkirlər, gecə gündüz araşdırmalar edirlər. Bioloji təbabət klinikasında çalışan həkimlərdir. Biotənzimləyici preparatlar vasitəsilə Alman metodu ilə müalicə və müayinə edirlər. Ekranda görürsünüz, psixologiya, fizioterapiya, urologiya, andrologiya, onkologiya şöbələrində çalışan bütün həkimlərimiz hər biri çalışır ki, xəstələr tez bir zamanda şəfa tapsın, ailəsinə, ocağına dönsün. Ekranda gördüyünüz nömrələrlə zəng vurursunuz, əlaqə saxlayırsınız və bu sabah proqramının adından müraciət edən hər bir izləyicimiz endirimlə müalicə və müayinə oluna bilərlər. Təşəkkür edirəm. Təşəkkürlərim bitti. İndi isə reklamlar. Əzlərimiz proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun. Evinizdə hər zaman ruzi bərəkət, canınız sağlam olsun deyirəm. Bugün çox maraqlı bir mövzu ətrafında söhbət edirik, qısqanclıqdan danışırıq və çox sayılı insanlarımız var ki, yazıblar ki, biz qısqancıq, ümumiyyətlə, necə edək ki, bundan uzaq olaq. Təbii ki, ekranda nömrələrimizi görürsünüz, bioloji təbabət klinikasına müraciət edə bilərsiniz. İradə xanım bütün suallarınızı cavablandıracaq. Əslində, İradə xanımın dediyi kimi, qısqancıq xəstəlik deyil, sadəcə biz hər birimiz şuuraltı düşünürük ki, kimisə itirərik, yəni itirmək qorxusu var bizdə. Ona görə də bir də özgüvənsizlik yaranır insanlarımız, amma ümumiyyətlə, o qısqancıq sindromu elə uşaqlıqdan bizim hər birimizin iç dünyamızda yaranır. Yaxud, məsələn, ailələrimizdə görürük, anamızın, atamızla olan münasibətində görürük və yaxud da ki, bizə olan münasibətdə bəzən elə bilirik ki, məsələn, atamız anamızı daha çox istəyir, bizi istəmir. Yəni, qısqancıq bir forması elə buradan yaranır və yaxud da gedirik baxçaya, baxçada məsələn, deyirik ki, o dostlarımız mənim olsun, məndən başqa heç kimlə oynamasın. Bununla əlavə, oyuncaqlarımızla deyirik, gəlsən mənim oyuncağımla oyna və yaxud da ki, mənim oyuncağımla oynamır, digərinin oyuncağıyla oynayır və bu uşaqlıqda bu travmaları çox vaxt yaşayırıq, yalnız mənlə oyna, mənim ol. Bax, bu hisslər bizə uşaqlıqda yaranır, amma bunu da biz elə uşaq vaxtından gərək özümüzdən uzaqlaşdıraq. Təbii ki, hər bir valideyn də bir psixoloq olmalıdır. Əgər uşaqlarımızda hər hansı bir bu cür problem varsa, biz o zaman mütləq psixoloqa müraciət etməliyik. Çünki evlatlar arasında bəzən qısqanclıq olur. Deyirsən ki, hə, qızımı məndən çox istəyirsən, oğlumu məndən çox istəyirsən və yaxud da ki, atam, anamı məndən çox istəyir. Yəni, bu qısqanclığı aradan qaldırmaq lazımdır. Bugün ən çox da ailələr arasında, yəni bu insident yaranır, qısqanclıq səbəbindən bəzən də elə ailələrin dağılmasına gətirib çıxarır. Ona görə də mən həmişə deyirəm, hər bir ailənin bir psixoloq olmalıdır. Yəni, hansısa bir problem olanda, çözüm tapa bilməyəndə biz mütləq psixoloqa müraciət edək ki, bunu da aradan qaldırmağı bacarıq. Əslində, deyir, qısqancıq məhəbbətin qarşısıdır. Bəzən deyirlər ki, qısqancıq sevgidən yaranır. Bəzən də deyirlər ki, qısqancıq özü bir zəhərdir. Yəni, insanın ömrünə, gününə oturur o qısqancıq. Onun da patoloji halları var. Təbii ki, bu haqda da bizim dəyərlimiz İradə xanım o suallarımızı cavablandırır. Bir daha söylürəm. Əgər sizin də yəni, mövzu ilə bağlı fikirləriniz varsa, sualınız varsa, yaza bilərsiniz. Efirdə, yəni WhatsApp nömrəmizi görürsünüz. Suallarınızı biz səsləndirəcəyik. Və bioloji təbabət klinikasına da müraciət edin. Bizim dəyərlimiz İradə xanım sizin suallarınızı cavablandıracaq. Odur ki, bir daha təşəkkür edirəm gözəl fikirlərinizə görə. Hə, İradə xanım, bayaqlar biz söhbət elədik, yəni uşaqlıqdan danışırdıq. Elə mənim üçün də həmişə maraqlı olub uşaqlıq vaxtı, o qısqanclıq. Ən çox da, məsəl üçün, mən həmişə elə bilmişəm ki, mən istəmişəm ki, məni hamıdan çox istəsinlər. Hər yerdə belədir. Və baxırsan ki, məsəl üçün, anam biraz o bir uşağı tərifləyəndə deyirəm ki, mən qaldım. Yəni, bu qısqancıq bizə uşaqlıqdan yaranır bu his. Sonra yavaş-yavaş görürsən ki, ana deyir. Oradan yaranır. Burada, məsəl üçün, fərqli-fərqli situasiyalar var. Məsələn, elə uşaq var ki, hamının fərdi psixoloji xüsusiyyətləri var. Egoist olanlar var, məsəl üçün. Egoist olan var ki, heç kəs heç kimə baxmasın. Mən. Bəli, özünü diqqət tələb eləyən.
tiplər var. Elə birisi var ki, egoist deyil, sadəcə olaraq egosu olur bəzən. Özgüvən məsələsinə gətirib çıxardacağım mən. Məsələn, bizim ümumiyyətlə acılar olsun ki, bu faktorlar nədən gəlir, nədən yaranır? Nədən mən bunu da araşdırmışam, məsəl üçün. Millət olaraq, xalq olaraq həmişə kənar xalqlar tərəfindən əzilən, parçalanan, yəni bu şeylərə bağlı olan bir səbəblər var. Bu melanxoliya nədir? İfrat dərəcə həssasdır, hissiyatlıdır, utancaqdır, çəkingəndir, özgüvəni aşağı olandır. Məsələn, belə uşaqlarda bu daha çox dərin patoloji qısqanclığa gəlib çıxan olur. Bəzən evdə valideynlər aktiv uşaqlarına üstünlük verir, onu görəndə üzləri gülür, məsəl üçün şey. Amma bu biri uşaqda qaşqabaq, bacarıqsız kimi, məsələn, bu da valideynlərin savadsızlığı, bilgisizliyi və düzgün yanaşmamasıdır. Bu da onlarda dərin iz salır. Sonra yeni yetməli yaşı, baxır ki, yoldaşları sevilirlər bu obusu. Xəstəliyə qədər, yəni xəstəlik nevrotik pozuntulara qədər gətirib çıxardacaq bir hallardır. Və sonra ailə quranda, məsəl üçün, birini tapır, bir insanı tapır, münasibət qurur. Elə bilir ki, bu ondan getsə, yenə də məsələn. Dünya dağılacaq. Tək qalacaq, yenə məsələn. Yəni, burada özgüvənsizlik də var. Burada bu birbaşa özgüvənsizliyə bağlı olan bir şeydir. Çox gözəl, çox gözəl İradə xanım. O qədər gözəl izah edirsiniz, zövq alıram sizdən. Sizi dinləmək istəyirəm, amma istəyirəm ki, bir musiqi də dinləyəm. Musiqi ilə münasibətiniz. Nə gözəl. Musiqi, terapiya mən elmi işimdə yazmışam. Elmi işinizdə musiqi. Musiqisiz həyat yoxdur. Yoxdur, nə gözəl. Bəli, İradə xanım çox gözəl vurguladı. Musiqi bizim həyatımızın ayrılmaz hissəsidir. Çox gözəl bir dostumuzu bugün dəvət etmişik. İnanıram ki, sazlı sözlü dünyamız olacaq. Odur ki, əzizlərimiz, diqqətlə bizi izləməkdə davam edin. Sevimli saz ifaçımız Elçin gələcək. Buyur, xoş gəldin, sabahın xeyir olsun. Bir salamlaşıq, sənin o salamlaşmanın üçün darıxıram. Mikrofon zəhmət olmasa. O qədər gözəl fikirlər, salamlar, de gəlsin. Sabahın xeyir olsun, bütün dəyərli televiziya tamaşaçılarını salamlayıram. Təzdən başlayaq. Xuraman xanım, dəyərli televiziya tamaşaçılarını salamlayıram, sizi salamlayıram, gözəl həkimimizi salamlayıram, Allah sizi var eləsin və deyirəm ki, insan gələk bir-birini yoxlasın, baxçalardan gülü dərsin, qoxlasın. Yaradandan bircə arzum var sizə, Allah sizi, Allah xalqımızı pənahında saxlasın. Nə gözəl. Bütün üzümüzə açılan sabahlar xeyri açılsın inşallah. Nə gözəl. Hər zaman gözəl günlər deyir, qalxsın deyə qonaq adı hörməti, qonaq Allah qonağıdır deyilmiş. Hər bir evin ən ləzzətli neyməti ta qədimdən qonaq ilə yeyilmiş. Bol bərəkət qonaq sevən ildədir. Hər bir evə qonaqdan nur saçılsın. O qapı ki, qonaq açmır ildə bir, görüm Əzrailin əllərlə açılsın. Siz maşallah qonaqpərvərsiniz. Allah sizi var eləsin. Təşəkkür edirəm. Mən səni əvvəldə neçə ildir biz tanıyırım? Bir 10 il bundan öncə də bizim proqramda olmuşsunuz. Onda başqa studiyadaydım. İlk dəfə sənin o salamlaşman vardı. Mən elə şeyli xoşlayıram o gözəl sözləri. Səndən sonra bir elə işlə baxdım şeydə. YouTube-da və o salamlaşmanı yazdım ki, nə zamansa mən lazım olar. Yəni, zövq alıram sən olsun. Sizlə deyim, mən sizə yazım verəcəm. Sonra mənə göndərərsən. Çox gözəl. Allah sən var eləsin. Bir ifamızla proqramımızı davam edək. Buyurun. Thank you.
verin. Tamaşaçıların da gözü bizdədir. Çok güzel. Buyur Elçin, ne hoş geldin. Sabahın xeyir olsun. İradə xanım bir zövq aldı, inan. Həqiqətən. Çox özüm istəyirdi. Bu enerjini mən də alırdım. Saz bizim, yəni ki, sazı duymayan insan mən yazıqlar olsun həqiqətən. Aha. Çünki bu bizim ilk təməlimizdir. Yəni saz bizim yəni ki tariximizdir, milliliyimizdir, varlığımızdır. Təşəkkürlər sizə. Var. Elçin, belə bir mövzumuz var. Yəni bugün psixoloqumuzu dəvət etmişik. Mikrofon zəhmət olmasa. Hə. Demək, bugün biz danışırıq qısqanclıqdan. Ümumiyyətlə həyatda elə bir insan yoxdur ki, qısqanc olmasın. Hər sahədə var. Yəni işdə də görsən ki, məsələn, sizin qısqanclıq çəkənlər olur, ailədə də olur. Ümumiyyətlə Elçin özü necə bir insandır? Qısqancsız? Mən belə deyim də, qısqanclıq var. Siz dediğiniz kimi sənətdə məsəl üçün biri görürsünüz ki biraz yaxşı parlayır. Aha. Ona pis mənada da qısqanclıq eləyən olur. Hı. Yəni bizdə məsəl üçün mənim başıma gəlib dəfələrlə indi də olur mənim. Bəlkə onu reklamdan sonra danışaq onu. Olar? Reklam, hə, olar. Olar, icazənizdə. Yadımıza saxlayaq. Çünki reklamların vaxtıdır. Bəli, əzizlərimiz, əziz izləyəcəyimiz proqramımıza Yüksəl Tibb Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Odur ki, ekranda nömrələri görürsünüz. Müraciət edə bilərsiniz. Evdar xanımlarımız, bundan əlavə yeniyetmə qızlarımız var ki, hansı ki onlar hər biri istəyir ki, tibbi məlumat olsun, tibbi savadı olsun. Şərt o deyil ki, biz hər birimiz tibb işçisi olmalıq. Belə deyil. Evdə uşaqlarımızda hər hansı bir problem olanda, narahatlıq olanda, boğulma olanda və yaxud da ki hipertoniya xəstələr var ki, təzyiqi qəfildən yüksəlir və bunun üçün biz təcili yardım çağırınca evdə ilkin tibbi yardımı hər birimiz bilməliyik. Bir daha söyləyirəm, yaş fərqi yoxdur, müraciət edə bilərsiniz. Əziz xanımlarımız, onu da deyim ki, 4 bölgədə fəaliyyət göstərir. Bakıda, Xırdalanda, Sumqayıtda, Siyəzəndə və hansı bölgədən zəng vurursunuz, qeydiyyata düşə bilərsiniz. Bundan əlavə təhsili bitirdikdən sonra Türkiyə Beynəlxalq deməli universitetindən də sertifikat təqdim olunacaq ki, hansı ki o da yararlıdır. Təşəkkür edirəm Yüksəl Tibb Mərkəzinə çalışan bütün xanımlarımızı sevirəm. İşləriniz hər zaman uğurlu olsun deyirəm. Və digər təşəkkürüm isə Bioloji Təbabət Klinikasında çalışan həkimlərimizədir ki, hansı ki hər zaman çalışırlar ki, bütün xəstələr şəfa tapsın. Bugün ən çox yayılan xəstələrdən danışacağam. Mədə xorasından əziyyət çəkənlər, mədədə məsələn helikobakter aşkarlanıbsa, atipik hüceyrə varsa, yəni endoskopiya zamanı, bundan əlavə polip varsa və yaxud da ki, eroziyalar daha çox olur. Bunun üçün nə etmək lazımdır? Mütləq Bioloji Təbabət Klinikasında həkimlərimizə müraciət edin. Bundan əlavə biopsiya olunan çox zaman bizim insanlarımız biopsiyadan qaçırlar. Yox, məndə xərçəng xəstəliyi var, əgər mən biopsiya olunuramsa. Bu belə deyil, yəni dəqiq diaqnoz üçün bu mütləqdir. Bundan əlavə son zamanlar qız uşaqlarımıza daha çox müşahidə olunur. Yəni mən onkoloji mərkəzdə olanda şahidi olduğum üçün söyləyirəm. Ultrasəs müayinəsinə getmirlər və çoxları da baxırsan ki, mastopatiya, fibroz, kistoz diaqnoz qoyulur. Bu da gələcəkdə qız evlatlarımız üçün çox təhlükəlidir. Buna görə də vaxtında müraciət etmək lazımdır əzizlərimiz ki, hansısa bir xəstəlik gələndə qarşısını öncədən almaq lazımdır. Mən çox üzülürəm az yaşlı qızlarımızı onkoloji mərkəzdə görəndə. Ona görə də əzizlərimiz vaxtında həkimlərimizə müraciət edin ki, tez bir zamanda bütün xəstəliklərə qalib gələk. Hə, təşəkkür edirəm bütün həkimlərimizə. İndi isə reklamlara keçirik. Daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Hə, əzizlərimiz, bir daha sabahınız xeyir olsun. Gününüz uğurlu olsun. Söhbətimizi davam edirik. Hə, Elçin, biz danışdıq qısqanclıqdan. Buyur, sən də fikrini ala. Deməli, Xurama xan, bu qısqanclıq belədir ki, bu sənət aləmindəndir mən danışıram. Hələ subayam, evlilik barədə danışa bilmirəm. Sənət aləmində bax belədir ki, qısqanclıq. Məsəl üçün, biri görür ki, biri parlayır, önə gedir, yüksəlir. Yəni, onu istəyir də, xalq istəyir, zamanı istəyir. Onu baxırsınız ki, biraz qısqanclıq edirlər, pis mənada qısqanclıq edirlər. Məsələn, mənim özümdə də olub. O vaxtları mən açıq deyim, universiteti bitirəndə, kolleci bitirəndə baxırdım ki, mənim həm yaşlılarım gedir məclisi onları görürdüm və yaxud da bir efirə baxırdım, görürdüm, öz-özümə deyirdim, axı onun sənəti mən sənətimlə eynidir və yaxud da o biraz məndən aşağıda üzr istəmir, bəlkə də efir sözü deyil. Deyirdim, niyə görə o getdi, mən gedə bilmirəm. Yaxşı mənada bu qısqanclıqda, baxıllıqda. O sağlam rəqabət deyəkdir ona. Mən də çalışıram ki, mən də biraz öz üzərində işləyim, mən də nəsə eləyim ki, mən də çıxım. Amma bizdə var ki, səni bastalayalar, qoymayalar gedəsən. Məsələn, mənim başıma gəlib, indi də şeylər var, bəli o. Görürsünüz ki, yersiz adamlar. Hə, bir tədbirə gedirəm, bir neçə tədbirdə məni
yazırlar, oxuyuram. O biri aşıqlı, mən aşıqam deyənə aşıq sənətindən deyirəm də. O biri aşıqlar göstərici deyir ki, niyə görə həmişə orada elçin olmalıdır? Adı bu paxıllıqdır. Bu pis mənada paxıllıqdır. Bu paxıllıqdır, ama yani paxıllıq sindromunda elə bir insan yoxdur ki, onda olmaz. Özü sənət aləmində daha çoxdur. Ən ağır hisslərdən biri də, emosiyalardan biri də paxıllıqdır. Ama paxıl insanların üzündə bilinir, onsuz da. Mən sən, mən deyim ki, Elçin, mən səni çox istəyirəm, mən səndən yoxdur. Ama inanın, o, mən hiss eləyirəm, mən yalanı hiss eləyirəm. Yalandan o sevilmiş kimi özünü göstərənləri də hiss edirəm. Gülüş var ki, süni gülüş, onu da hiss eləyirəm. Çünki bəlkə də özüm pozitiv enerjili insanım ona görə. O, sən də həmişə o cür insanları ətrafından təmizlə də yavaş-yavaş. Çünki deyir, yeridir. Yeridir bir misal desəm yadigar, deməsəm ürəyim sıxılacaqdır. Birinci addımda lovğalananlar ikinci addımda yıxılacaqdır. Gözəl. Nə gözəl. Gərək lovğalanmayasan. Kitabı çox oxuyur, ədəbiyyatı çox oxuyur Elçin. Və Xurama xanım dedi ki, ətrafımızdan belələrini silək. Xurama xanım çox təəssüf hissi ilə silə bilmirik. Bax, bugünkü günümüzdə, yəni bu da təbii bir şeydir, insanların emosiyaları qarşı. Doğrudur. Bu ətrafımızda Allah qutlar kimi həddindən artıq doludur. Doğrudur. İndi o paxıllığını tərbiyə ilə, paxıllıq vərəm çöpü kimidir. Bütün emosiyalar vərəm çöpü kimidir. Hamımızın içində var o hisslər. Sadəcə olaraq özünə hörmət qoyub, ruha hörmət qoyub, insaniyyətə hörmət qoyan insanlar onun inkişafını tamamilə yüz dərəcəsinə indirir. Amma bunlardan anlayışı olmayan, ruhunun gözü kör olanlar, yəni elə aşırı dərəcədə. Bəs niyə insanlar xəstələnir? Aura pozuntuları, o el arasında göz dəymə deyirlər. Nəfs göz dəymə. O düzdür, bəli, mən inanıram ona. Enerjilərin idarələri. Bugün aura pozuntuları çoxdur deyə, ona görə insanların bəlaları hələ kökü. Sevgisizlik, aura pozuntusu, mənfi enerjilərin ötürülməsi və bu cür məsələn qırxılma. Sadəcə olaraq çox özür istəyirəm, mən o hansı ki istedadı olub, insanlığı olub, o baskılara məruz qalan bu fikir, bu əməl, bunlara mənim tövsiyəm odur ki, bizi idarə edən qüvvə bizim Tanrımızdır, Allahımızdır. İstedadınız varsa, buradan səni bassalar, bu tərəfdən sən çıxacaqsın. Ha uğrunu, bununla mənim özüm bugünə qədər qarşılaşıram ki, bu qədər məsəl üçün Allahın verdiyi nəsə olduğu halda lazımı onu ortaya istədiyin yerin olsun, istədiyin arada qarşısı alınır bunu. Amma buradan basılır, başqa bir yerdən şərait yaradılır. Bunlar çıxır üzə. Doğru. Enerjimizi elələrinə heç vaxt xərcləməyək. Sərf etmək olmaz. Qəbul edək. Doğru. Qəbul edək, buraxaq. Bəli. Necə evimizin havasını havalandırdığımız kimi, içimizin də ruhunu həmişə havalandıraq ki, mən mənəm, Allahıma xidmət edirəm, insanlığıma xidmət edirəm. Çox gözəl. Bu qədər bir şey. Təşəkkür edirəm. Çünki deyir, pislik pistir deyə bazarar hamı. Pis olmağa nə var ki? Pislik pistir deyə bazarar hamı, yaxşılıq etməyə təpər gərəkdir. Bəli. Bir meşəni yandırmağa nə var ki? Bircə gül əkməyə hünər gərəkdir. Doğru deyir. Bir dənə meşədir, bir dənə üzrüsləm, pisqanı vur, yansın, geçsin. Amma bir dənə ağac əkmək üçün illər lazımdır. Onu becərincə, onu hazırlayınca. Doğru deyir. Bağda bir ağac əkmişəm, hələ də mən onun bəhrəsini yiyəm. 3 il, 4 il. Görürsünüz, onun bəhrəsini gözləyirsiniz ki, nə zaman yetişəcək, onu dərəcəksən. Gənclikdə işləyirəm, oğlum. Nə gözəl ki, bu ruhdasan, bu amaldasan. Heç vaxt dəyişmə, heç vaxt bədxahların siyahısını artırma. Artırma, negativləri, enerjini özünə salma. Gözəlliyində ol. Gənclik bizim gələcəyimizdir, həyatımızdır. Demək, Rəhlə xanım, bizim əməkdar artistimiz həmişə xalq mahnılarını, klasik mahnılarını, mahnıları özünə məxsus tərzdə İfa edən Rəhlə xanım Bəndəliyeva bizi izləyir. Mən efir vasitəsilə onu salamlayıram. Çox sağ olun Rəhlə xanım. Biz də salamlayırıq Rəhlə xanım. Elçini salamladı. Rəhlə xanım bizim əzizimizdir. Deyir məndən Elçinə bir salamlar. Allah Rəhlə xanımın Allah canını sağ eləsin. Çox dəyərli. Xurama xan bir söz deyim, deyir ki, lalə pardaqlanmaz vaxtı yetməsə. Laçınlar qıy vurmaz ovun etməsə, sənətkar sənət üçün sinov getməsə, ellərin qəlbinə yol tapa bilməz. Nə qədər çalışsa ucala bilməz. Rəhlə xanım sənətinin körüyündə, yəni üzüsləm, ocağında yanan sənətkarlardandır. Ona görə də Rəhlə xanım tarixə düşən sənətkardır. Allah canını sağ eləsin. Biz də salamlayırıq. Biz də salamlayırıq. Özü yazım ki, ad günü təbrik edirəm. Çox sağ ol Rəhlə xanım. Allah sizi var eləsin. Hər zaman canınız sağlam olsun. Sevə-sevə sizi həmişə izləyirik.
ve seve-seve de o güzel sözlerinizi oxuyuruq. Teşekkür ederim. Baxın, bugün biz qısqanclıqdan danışırıq. Ama mənim için ne maraqlıdır? Mənim için o maraqlıdır ki, bu qısqanclıq sindromu anadan gelmedi yoxsa sonradan kazanılır? Ümumiyyətlə, mən bayağı təməl emosiyalar var, təməl hisslər var. Bunlar hele bizim yani ki bünövrəmizin quruluşunda var bu hisler. Sadece bunun inkişaf meselesi var da. Yani inkişaf meselesi var ki o şərait sende onu ya patoloji hədde getirip çıxardacak ya da ki ve bir şey qeyd eləyək ki mesela var sanguinik tipler bunlar qibdə olması tiplerdiler. Sanguinik tiplerde mesela çün onlarda özgüven çok yüksek derecede olur. Özgüven yüksek derecede olduğu halda onlarda yani ki belə deyək də rahatdılar. Onlar sevgi əskikliyindən narahat deyirlər. Onlar üçün burada kim ona diqqət yetirdi, diqqət yetirmədi, vəzsiz yanaşırlar. Amma həssas melanxoliklər, o ilişib qalan tiplər xarakterlərində, onlar seyriçi olurlar. Seyriçi olduqlarına görə də, yəni həmişə ağır əzaba düşər qalırlar. Sonda mən deyəcəm bu qısqançlığın çarələrini nədə tapmağı, əslində qalsa, bilməni, yəni bəli. O qısqanclıq ardıcıllığı üzr istəyirəm geçsin buyurun. Çox gözəl. Qısqanclıq bir insanın özündən və ya qarşıdakı insanın həyat keyfiyyətini aşağı salır. Yəni məsəl üçün o qədər qısqanır ki, artıq o qədər depressiyaya düşür ki, o insan artıq soyumağa başlayır. Ümumiyyətlə münasibətləri kəsməyə başlayır. Bax bir üzr istəyirəm. Hədis deyin, fikirsiz deyin. Bax Xuraman xanım, biz dediyin yəni ki, normal qısqanclıq. Bu qısqanclıq əksinə insana lazımı olduğu kimin üçünsə sən lazımsan. Məsələn, narahat olan qadınlar var, narahat olan uşaqlar var ki, yəni mənimlə heç maraqlanılmır, mənə qısqanılmır, heç mənə bir zərrə qədər qısqançlığı yoxdur. Maraqlı yoxdur. Bu da yəni ki, ağrılı bir prosesdir ki, məsələn, ola bilər ki, insanın marağında deyilsən sən, tam olaraq diqqətində deyilsən, yəni sən onun üçün əhəmiyyət daşımırsan. Bu da, məsələn, üçün qısqançlığın o şirinliyi var ki, adama xoş bir məna dolu bir dəyər dolu bir önəm verir ki, güvən verir ki, sən bu insan üçün lazım. Kim də deyirsə ki, məni qısqananı norma həddini deyirəm. Xoşlamıram. Xeyr, əksinə xumarlanırlar ki, mən insanlara lazımam. Lazımam, deyir, nazlanmaq da var orada. Burada gəlir, məsəl üçün, emosional bağlılığı var. O emosional bağlı olanlar özlərinə əziyyət verirlər qısqançlıq. Dəli qısqançlıq və patologiyaya gedən qısqançlıq. Bu, sizin dediyiniz kimi sözünüzə qüvvət, bu adamın özünü də məhv eləyir. Doğrudur. İnsanın özünü də məhv eləyir. Ətrafdakıları da ondan o qədər uzaqlaşdırır ki, keyfiyyətin aşağı salır. İnsan artıq nifrət hissi ilə baxmaq istəyir ki, mən bu insanın nə səsini işidim, nə üzünü, nə gözünü. Amma biz elçinin səsini işidək. Davam edək, elçin buyur. Hansı ağızda dildə var, hansı ağızda dildə var.
Sevilmeyden söz düşen kimi bu yaşırda mene mezun değiller sevip sevilmeyden söz düşen kimi ciğerlerim hal hal olup sevgiden kara şanalara göz düşen mahalda elde mahalde. Çok sağ ol Elçin, çok güzel ifa, zevk aldık ve bilirim ki bizi izleyenler de seve seve zevk alırlar. Məna səni salamladı. Dedi məndən ona salamlar. Söylə. Mən də Məna qardaşımı salamlayıram. Bəli. Allah canı sağ eləsin. O deyir can qurbandı dost yolunda alışıban yanana. Can qurbanlı qulaq verib yaxşı sözü qanana. Dost odur ki dost yolunda mərd olan mərd olana. Eşq olsun Məna mənim yaxın dostumdur. Allah canını sağ eləsin. Amin. Ona xoş günlər arzulayıram her zaman. Biz de. Baxmayaraq ki Sumqayıt şəhərində yaşayırıq ama neçə vaxtı görüşə bilmirik. Allah canınızı sağ eləsin. Hər kəsin Allah canını sağ eləsin. Həmişə əsas odur. Mən həmişə demişəm ki vardı, dövlətdir, şandı, şöhrətdir, vəzifədir. İnan bunlar hamısı gəldi, gedərdi. Nə kiminsə o vəzifəsinə, işinə, gücünə paxıllanıb qısqanmaya, nə də ki özümüzə o an inan ki mən özüm alimlərin araşdırmasına baxıram. O deyir paxıl insanlar ki var, qısqanc insan. Qısqanc başqa bir şeydir. Yəni qısqanc ola bilər. Çox istədiyin insanı paylaşa bilməzsən, evladını paylaşa bilməzsən. Məsələn, mənim qızım İlahə məni paylaşa bilmir. Heç kimlə paylaşa bilmir. Yəni bəzən özüm ana olmağımı unuduram ki, yəni o qədər sevgi var ki o uşaqda. Hərdən də düşünürəm ki mənə bir şey olsa bu uşaq neyniyər? Yəni o uşaqlıqda o travmanı yaşayıb necə ananı qorxusundan ki, qorxur ki mən anamı itirərəm. Oğlum da elədir. Anamı itirərəm. Mən düşünürəm ki, biz uşaqlarımızı hazırlamalıyıq. Hər an bizim başımıza hər iş gələ bilər. Məsələn, mənim atamla çox yaxın idi, dost idi. Münasibətimiz çox yaxşı idi. Amma mən atamı qısqanırdım. Paylaşa bilmirdim ki, anamı deyirdim ki, yox, atam mən istəmədi. Yəni, uşaqlıq ağlımda, düşüncəmdə. Amma atam mənə hər şeyi öyrətmişdi. Sağımı, solumu, yaxşını, haqqını, haqqını seçməyi. Amma onsuz yaşamağı öyrətməmişdi. Və bugün məni üzən odur. Və mən ona görə deyirəm ki, bir psixolog kimi, yəqin ki mənə razı olarsınız. Sağlığında qiymət vermişsiniz də. Xuram ağam, bir söz var, o söz deyir, zoyanma düşdü. Deyir ki, ata ana sağ ikən saymayan övlad, üzr istəyirəm, öləndə hörmətin başova dəysin. Düzdür. Cənazə başında qoparıb fəryad, həşr-i qiyamətin başına dəysin. Övladsan, atanı sağ vaxtı ara, ana ağ deyəndə sən demə qara. Onlar bu dünyadan köçəndən sonra verdiyin ehsanın başova dəysin. Atadır, anadır varlığın canı. Onlarsız törəyib yetişən hanı, şah olsan, yəni vəzifə sahib olsan, ziyarət etməsən onu, təxt-i səltənətin
başına dəysin. Doğrudan da eşk olsun yaxşı övladlara. Təbii ki. Bax, gözəl övladlara. Allah can sağlığı versin. Və valideynlərə də əlbəttə ki. Yaxşı valideynlərə. Doğrudan. Mən efirdən üzümü tutub valideyn, mən psixologam işləyirəm. Aman, aman. Elə hər valideynə valideynlik ruhu təəssüf olsun ki. Çox deyək evlad dünyaya gətirirsən. Elə bir valideynlər var ki, inanın ki, evladının birbaşa qənimidir. Aman, belə valideynlərin əlindən, aman bəd evladların əlindən. Yəni, bunu mən valideynlərə də ünvanlayıram ki, uşaqlarınızın bir nömrəli düşməni olmayın. Hər yaşında siz onlara lazımsınız. Hər yaşında isti qucağı olmayan analara, isti hərarəti olmayan çöl həyatı yaşayıb, evinə vəhşilik gətirən atalara vaxtında zamanında ayılın. Yəni, taleyiniz, ömrünüz bir mənasız bir bayquş öncə olar. Bəli. Mən bunları tövsiyə eləyirəm. Çox gözəl deyirsiniz. Və sizin bayaq nə isə sual vermək istədiyiniz o sevgi paylaşmaq istəyirəm. Sevgi ilə bağlı. Yox, fikrim yayını deyəndə ki, əslində qalsa biz, mən həmişə onu deyirəm ki, o özgüvənlik hissi var ki, insanlar o qısqananda düşünür ki, məsəl üçün, birdən mən onu itirərəm. Əslində o yaş kateqoriyası var ki, məsələn, 16-20 yaşda sevən insanlar bambaşqa bir hissdə sevirlər, o yaşda olanlar. Yəni, sevgilərini göstərirlər. Amma 20-25 yaşda o sevənlər, yəni o sevgini itirməkdə qorxurlar. Yəni, yaşlara bölsə əgər. 25-30-da isə o yaşda qısqananlar bəzən elə düşünür ki, öz güvən hissi var ki, yəni güvənmirlər özlərinə ki, məndən də yaxşısı, bəlkə məndən yaxşısı çıxar qarşısına məni ata bilər. Amma 35-40 yaşda olan insanlar isə tam fərqli qısqanırlar. Onlar, yəni, elə həmin o hisslər ki, var ki, hansı ki, qısqanırlar ki, birdən məndən yenə də söylərəm ki, yaxşısı olar və yaxud da ki, birdən məndən gözəli olar. Amma burada bir şey var, o yaşda ən çox kişilər qısqanır. Yəni, 35-40 yaşda. İstəyirəm, bax, bu haqda fikirləriniz düzdür, yoxsa yox? Ümumiyyətlə, bu yaşlarda, kişilərdə... Daha çox qısqancı kişilərdə yaranır. Kişilərdə indi, yəni, o... Məsələlər elə bir şeylərdir ki, mən inciməsinlər yaş psixologiyası ilə işləyənlər, yaşdan çox hər kəsin fərdi intellektinə, ruhuna, yanaşma tərsinə, mən bunlara, məsələn, nələsi var 10 yaşındakı ilə 20 yaşındakının düşüncələri, belə yanaşmazdım. Amma, məsəl üçün, o az yaşlılardan gələndə yeni yetməliyi, məsəl üçün, yaşlarında. Sevgilərini. Evladların, məsələn, itirmə qorxuları bu şeylərdən var. Amma uşaqlıqda onlara travma yaşatmışam. Ümumiyyətlə, yaşanıldı, yaşanılmadı. Məsələn, biri yanında kimsə ölür, kimsə anasını itirir. Oradan qorxu. Bu qorxu da çox pis bir şeydir. Bu gəlir fobiya, sonra panik ataka çevrilir. Mən seanslarımda, mən onları elə bir ki, seans edəndə, bu artıq panik ataka həddinə gəlib çıxacaq bir qorxudursa, bunu mən tövsiyə eləyərəm ki, mütəxəssislər bunu işləsin. Bax, o çox düzgün vurğuladı siz. Məsələn, bax, çox üzr istəyirəm, o ifadəni mən bitirim ki, o gestalt terapiya var, obrazların çıxarılması. Və məsəl üçün, bunu edərkən seans zamanı anasını, atası kimisə itirmək istəyirsə, onu xəyalən kodlaşdırırsan da şuurun altına. Öldürürük də, bastırırıq, ağlaşdırırıq da, qəbir evinə yola saldırıb, bastırırıq da və yəni ki, o enerjini, o qorxu, yox, üzr istəyirəm, onu biz indi mütəxəssisik, biz seanslarımızda onları edirik. Biz elə tumarlamırıq pasiyentləri. Elə bir sahə var ki, məsəl üçün, o hipnoz var, o əmr edici kodlar var və sən onun özünü qəbullandırırsan beyninə ki, bir gün mən valideynimi itirəcəm. Artıq vasvası qorxu səndən tamamilə gedir. Gedəcək. O psixologiyaya bir az çox üzr istəyirəm, amma belə təəccüblə mən başa düşürəm, çünki elmin içini bilmədən elə başa düşürlər ki, ancaq elə nəsə söz deyirsən, fikir deyirsən və nəticəsində də yox, bu belə olmur, o elə olmur. Hamısı olur. Məsəl üçün, mənim qrup terapiya təlimləri var. Məsələn, insan var ki, abituriyyətdir, elə itirmə qorxusu da var, paniki də var, həyəcanın pik nöqtəsi də var. İmtihan, abituriyyənd girib özü o savadla, o biliklə, müəllimləri də şokda qoyub, valideyni də. Girib içəri, affekt vəziyyət. Otaqdan çıxıb, heç bir oturub yazmayıb da, eləməyib da.
Bəli. İndi biz bax onun qrup təlimidir. Yaşadığım yerdə elədir ki, məsəl üçün mən onları neynirəm? Məsələn, göndərirəm, insanlarla ünsiyyət qurdu. Birinci özümlə başlayıb. Toplum qarşısına gələndə həyəcan, təşviş. Bax, ifrat dərəcədə də qısqançlıq var bunda. Niyə? Bunun özgüvəni tamamilə sıfır həddindədir. Sən birinci onda o özgüvəni, o içindəki özünə dəyər verməni, özündəki potensialları, aşkarlamaların yollarını, qorxularını, bunların hamısını psixoloji təmizləyirsən, onu edirsən, o artıq sevgi diləncisi kimi izləmir kənardakıları ki. Kim mənə necə bax? Nəyə? Onu psixoloji işləmələr var. Düzdür. Bilirsiniz necədir bu oğlum? Deməli, biri var zəif kodlarınızı. Kod nədir? Danışdığımız bu sözün mührüdür, gedir beynimizdə, ruhumuzda həkk olunur. İllərin kodlaşmaları, illərlə sən güzgə özü özgüvənsiz, məni heç kim sevmir, mənə atam da sevmir, anam da sevmir. Bu mənə belə, mən dəyərsizəm, mən yəqin yararsızam. Tamamilə yəni ki, var mənim ürəyim ağrıyır, onlar ilkin gəlirlər yanıma. Elə bir çarəsiz, bəli. Və valideynlər elə birinə lap çobut, mən biraz sərt tərəflərimdə olur. O sərt tərəflər çox yaxşı bir şey. Girişindən qapının ağzında indi qrup təlimini alacağım bunları. Hamının yanında qayıdı ki, Radə xan, bu nə vaxt düzələcək? Yəni o uşağı sındırdı. Dedim, sən düzəlməyincə heç vaxt. Siz düzəlməyincə heç vaxt. Nə gözəl. Birinci, mən valideynlərlə, uşaqlarla qrup şəklində təlimlər keçirəm. Valideynə də. Yəni, onlar da kursda əyləşirlər, dərsdə? Bəli, bəli. Tək fərdi var, individual var. Biri də var ki, yəni ki, qrup şəklində. Onlar da biri necə hönkürtü ilə ana ağladı ki, deməli, uşağımı şikəst edəyən biz atası və mən olmuşuq. O biri iki ucu mükəmməlliyyətçilik. Deyirəm, xanım, sən özün mükəmməl olmuşsan. Sənin özün bu keyfiyyətlərin hamısını oraya vundurkind istəyirsən sən bu uşaq. Sən birinci buna bir empatiya qurmağı, şərik ol günə bunun ürəyindən nə qanlar axır, çöldə bu hansı müəllimlə nə cürdür, yoldaşla nə cür, nə sıxıntısı var. Evdə də sən baltalayırsan. Deməli, bunu həmişə bacarıqsız. Sən evimizə, ailəmizə bir, nə bilim, nə sən özdə heç vaxt mən səni heç arzulamırdım da, bax, belə ifadələr işlədənlər də var. İki evladın vardı, sən arzulamırdım. Allah səni mənə hardan verdi ki? Bu söz bilirsiniz, intihara qədər aparıb çıxaracaq bir məsəl üçün bu şeylər. Ona görə valideynlərlə də işləyib, ondan sonra uşaqla yəni ki, o şeyləri qurmaq, hər tərəfli qurmaq, yəni bu hədlərə gəlir, çıxarılır. Çox sağ olun, İradə xanım, bizim insanlarımızı bu qədər marifləndirsə. Əslində, o deyil, bəzən deyilər ki, qısqancılıq keçmişdə yaşadığı tərk edilmə qorxusudur. Tərk edilmə qorxusudur. Mən bir dənə də bilmərəm, verilişimiz sonlana bilər, ürəyində qalar. Yox, hələ var, deyə bilərsiniz. Deyil. Hələ var. Tərk edilmə duyğusu, bəli, hər birimizin içində, hər birimizin içində təməl bir qorxumuz var. Yəni, o münasibətə təsiri var mı? Tənha qalmaq, tək qalmaq. Hərəkətlərimizə də nizam kəsirik ki, incitməyə çox normal insanlardan gedir də bir təklik çox pis bir sindromdur. Məndən gedər, mən tək qalaram. Sonra mən neyin yərəm, nə tər eləyərəm. Belə bir, məsəl üçün, tərk edilmə duyğusu da var, təbii ki. Şaxəlidir, bilirsiniz. Bir qolu da bu tərk edilməyə bağlıdır ki, hamı məndən gedər, mən tək qalaram. Mən sevdiyim məndən gedər, mən tək qalaram. İllə həyat yoldaşım məndən gedər, mən tək qalaram. Buradan qoruxaraq, məsələn, o münasibətləri düzəltməyə çalışırlar, amma o münasibətlərə xələl gətirilir. O baxımdan bir cütlüklərdən mən ən çox qalıram. Bu dəqiqə mənim işlədiyim ən çox, məsəl üçün, işlərin içində bu cütlüklərin qısqançılıq məsələləridir. O gənc ailə onlayn, uzaq məsafədə yaşayırlar, onlayn onlarla iş gedir. Deməli, burada nişanlı vaxtından deyir, dəli kimi qızlayır ki, dəli kimi bir qısqançlığı vardır. Hara getdin, kimlə getdin, o toya niyə getdin, buradan niyə getdin? Bu səbəbdən indi qızlar da ailə qurumları. Mən belə xəstə kişilərə, bax, bu kişilərə bir xəstələnmiş, ruhu xəstələnmiş, məkirlənmiş bir şey deyirəm ki, sən özün öz keyfindəsən,
elə qadınlar hamısına. Deyəsən başıma gəlib ayətin belə asta-asta dedi. Hamısına gələcəm. Özün məclisdəsən, rahatsan, gedirsən, gəlirsən, bunu qıpındırıb salmışsan bir qutuya. Bunda da nə baş verib? İndi həmin qızla mən işləyirəm. Bunun reklamlarınızdan sonra bunu. Gördünüz, artıq keçid verdi. Təşəkkür edirəm İradə xanım. Çox sağ ol. Bəli, reklamlardan sonra davam edəcəyik. Əzizlərimiz, əziz izləyicilərimiz, proqramımıza Yüksəl Tibb Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Bugün biz niyə məhz Yüksəl Tibb Mərkəzini seçməli? Çünki evdar xanımlarımız, yeniyetmə qızlarımız, hətta oğlanlarımız da müraciət edə bilərlər. Yüksəl Tibb Mərkəzində tibbin sirlərini öyrənəcəyik. Əzaçılıqdır, fizioterapiyadır, loqopediyadır. Bundan əlavə çoxlarımız istəyirlər ki, məsəl üçün, o hər hansı bir anda iynə vurmağı bilək. Bundan əlavə yüksək təzyiqi olan insanlara ilkin tibbi yardımı necə edək? Uşaqlarımızla davranışı bilək. Bir də gördün, qəfildən bir düyməni uddu, biz qonşunu çağırıq, həkimə aparınca artıq tibbi, ilkin tibbi yardımı bacarmalıyıq. Hə, bunun üçün də ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayırsınız və onu da deyim ki, diplom da verilir. Bundan əlavə Türkiyə Beynəlxalq Universitetinin sertifikatı təqdim olunacaq. 2 illik də var, 1 illik də var kurs. Yəni hər biriniz xanımlarımız dəvətlisiniz, bəylərimiz də dəvətlidir. 4 bölgədə fəaliyyət göstərir: Bakıda, Xırdalanda, Sumqayıtda və Siyəzəndə. Bundan əlavə onlayn dərslər də keçirilir. Onu da məlumat üçün sizə xəbərdar edim. Zəng vurun, əlaqə saxlayın əziz xanımlarımız. Təşəkkür edirəm. Yüksəl Tibb Mərkəzinə. Digər təşəkkürüm isə sağlamlığımızı hər zaman düşünən və hər zaman sevə-sevə xəstələri ilə gözəl münasibət quran bioloji təbabət klinikasında. Əzizlərimiz, bugün çox insanlarımız var ki, skalyoz kifozdan əziyyət çəkirlər. Parkinson enuroz xəstəliyi var ki, daha çox yayılıb. Bundan əlavə, yaddaş zəifliyindən əziyyət çəkirsinizsə, serotonin hormonu aşağı olan insanlarımız daha çoxdur. Siqaretə qarşı ikrah hissinin yaranmasını istəyirsinizsə, nə edim, necə edim demirsiniz, ekranda gördüyünüz nömrəni əlaqə saxlaya bilərsiniz. Bizim həkimlərimiz hər zaman sizin qulluğunuzdadır. Orada çox gözəl həkimlər çalışırlar. Fizioterapiya, psixologiya, onkologiya, ginekologiya, bütün şöbələrdə çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə alma metodu ilə müalicə və müayinə edirlər. Müraciət edə bilərsiniz və bu sabah proqramın adına müraciət edən hər bir izləyicimiz endirimlə müalicə və müayinə oluna biləcəklər. İndi isə keçirik reklamlara. Daha sonra buradayıq. Həh, əzlərimiz, proqramımızı yavaş-yavaş yekunlaşdırırıq. Bugün çox gözəl bir mövzu ətrafında söhbət edirdik. Əlbəttə ki, mövzumuz qısqanclıq idi və bu haqda da sizin fikirləriniz bizim üçün çox önəmli idi. Gözəl fikirlər yazdınız, təşəkkür edirəm hər birinizə. Amma sonda onu demək istərdim ki, ümumiyyətlə, qısqanc olan insanlar hər biri bilməlidir ki, bunların səhhətinə böyük bir ziyan dəyir. Və İradə xanım, sonda fikirlərinizi alaq, yavaş-yavaş bugünlük sağollaşaq. Buyurun. Sonda o bayaq yarımçıq qalan fikrimi də deyirəm ki, yəni ki, bax, bu patoloji qısqanclığın müalicələri mütləq getməlidir. Çünki bu ailələrə xələl gətirir, ailələrdə boşanmalar verir. Bax, bayaq o bir aylıq ailə qurmuşlarla işlədiyim də dedim. İndi artıq qadında halınız o qədər sıxıncalıq ona yaradılıb ki, məhdudiyyətlər qoyulub ki, və bir dəfə də şiddət, yüngül şiddət göstərilmələri olubdur. Və bu qadında artıq, yəni gənc qadındır, halınsinasyon pozuntu yaranıbdır. Artıq real adamların hamısı hal-hazırda ondan həm psixoterapevt müalicəsi gedir, həm psixoloq müalicəsi gedir. Və başqa bir cütlük var. Deməli, qıza baxıram, rəngarəng dünyası var. Nə bu işləmir, nə yoldaş bunu, həm xəyanət eləyib, özdə videosunu da qız əldə eləyib. O qıza dediyi xoş ünvanlar, xoş sözlər. Çöldə öz həyatını rahat bu kişi yaşayır hər tərəfli. Qadını da axmaq bir qısqanclıq deyərəm mən buna. Yəni ki, işləməsin, eləməsin, evdə otursun, uşağa baxsın, yeməyini. Qızın da iç dünyasında potensial imkan. Nə gəzdirmir ailəsini bir gün, nə bunlara saat ayırmır uşaqlarına məsələn. Heç nə məndən tələb eləmə anlayışından. Qız gəlib çıxıb və deyir ki, bunda çatışmamazlıq var. Görün, bunun neçə evladlarının anasına bunu ünvanlayır ki, çatışmamazlıq var İradə xanım. Çatışmamazlıq deyil, bu nevrotik pozuntudur artıq, panik atak.
Tövsiyə eləyirəm yəni ki, bütün insanlara ki, qısqançılıq, yəni norma həddinin qısqançılığını içlərində şərəflə yaşasınlar, bir-birinə saygı göstərsinlər. Valideynlərdən tutmuş, yəni ailələrə, evlilərə, evli insanlara ki, özünüzdə hiss etdiyiniz yəni bu patologiyanı, valideynlər uşaqlarına sevgini düzgün paylasınlar, içində bir evladlarını sevsələr də biruzə verməsinlər, daha çox o empatiya, daha çox onu yoran evladına vaxtı zamanı ayırsınlar, vaxt gələcək, o yorucu evlad o biri aktiv evladlardan daha məhəbbət daha diqqətli, göstərəcək. Daha məhəbbət göstərəcək. Bəzə də əksin olur. Qadınlar, kişilər çöldə, yəni çöl həyatlarına enerjilərini sərf eləməkdənsə uşaqlarının evladına, anasına yəni ki, məhəbbət göstərsinlər ki, o evdə sağlam uşaq böyüsün. Təşəkkürlər. Və bunun cavabları çox uzundur. Danışarıq, digər proqramlarımızda. Çox sağ olun. İradə xanım, çox sağ olun. Elçin, təşəkkür edirəm. Çox sağ olun. Geyimə görə Sarina mağazamıza təşəkkür edirəm. Əziz xanımlarımız, Sarina mağazamız Mərkəzi Plazanın birinci mərtəbəsindədir. Bütün xanımlarımızı dəvət edirik. Çox gözəl geyimlər var və mənim adımdan gedən hər bir izləyicimiz endirimlə istədiyi geyimləri əldə edə bilər. Təşəkkür. Görüşmək ümidilə. Elçin, bu və Xurama xan, mən indi sazla oxumayacam, o el arasında var, qrajdan oxuyacam. Musiqisi Abbasqulu Nəcəfzadəyə məxsus, sözlərdə Nizami Rəmziyə məxsus olan Ömrün Karvanı adında mahnı oxuyacam inşallah. Buyur. Etibar olsaydı eğer bülbülde teze gül
Şah olmadan yad elde öz yurdumun bir çobanı gözeldim. Ay canım köyler nur saçım yoluna, hak gezen Allah kuluna, çay Mehmet oğluna. Gedey ah suya, ah suya, gedey ah suya, ah suya. Baş çay Mehmet oğluna. Gedey ah suya, ah suya, gedey ah suya, ah suya, ah suya.